Kanala abone olmayı ve bildirimler açmayı unutma. Qonaqpərvər deyil, oğraş. Ört, ay. Yaxşı, prosta biz siz ne eləcəyik? Prosta, hər yer qıracaq. Aha, oğraş gördü. Öz aynadan çıxdı. Al, afərin. Maraqlı şeyler var, ha, burada öz aramızdır. Maraqlı şeyler var, açar tapdım. Oh! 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 Qısaltdıq yolumuzu. Nə gözəl. Bəs mənası nə oldu bunun? Aa. Aaa, akula. Mən elə gəlir ki, real akula deyil, prosta da yəni. Oğraşan yerini də bilmirəm. Biləm ki, falan yerdədir, harada. Ah, orada, oh! Oh! Öldüm, ala. Deyən, ne, mən baba o turbanı gördüm. Kırşıya çıxmalıyam. Bile fanarım da yok diye. Fanar da elimden saldım aynanı qırandı. İkincisini tapdıq. Ataq ikincisini tapdıq. Prosta bunun üstünde ehtiyatlı düşmək lazımdır. Əla. Vso. Doldu ora. Doldu mu bura? Yox. Bir dənə də lazımdır. Ya iki dənə? Məncə iki dənə. Məncə bir dənə yox. Bir dənə nardan tapaq, yaxşı. Məncə evdə... Ay, sənin ananı! Hal aldı mənə. Taptım, sən öl. Ay səni bilət qaps. Sağ ol denən ki sənin qapının sən evinin qapısını özü sənin üçün açıram, başa düşsən. Tak. Ah gördünüz, xarab eləmişəm. Götür bunu da. Bunu niyə indirəm? Gə fənəri də götürə buradan. Nə qarır xiyar orada? Əsas sual oxuyar hanı? Ayna qapı açırsa deməli evdədir. Mən də havada durmuşam. Deyən eyə suyu açdıqsa hanı o? Özünü, səs eşdirəm, özünü görmürəm. Deməli o arada sonralardadır. Çıxaq görək akulana qayırır orada. Ay sənin ananı. Ay. Gördü görmədi. Bildi bilmədi. Ay sənin ananı qırıl get də buradan. Qır aynanı. Ətağa bilmədim mə qarım. Nə mədənidir, qapını açır sonra çıxır. Kamera oğraş. Ay blə. Bir də mənə bax bura qəribə gəlir, bax bura. Buranı nə iləsə məncə şey eləmək lazımdır. Qazmaq. Oh. Oh.
Orada bir dənə şey var, dayan. Kamera var. Aa, məni oğraş məni kameralarla tapırmış. Bunu götürək, bunu götürək. Aparaq o bir tərəfə, başqa şey tapdım mən orada. Aha, poxa düşdük. Mayonez hardan düşdü bilmirəm, amma poxa düşdük burası. Hadi qalq! Sən də pilləkən topal, gədə topal. Mənim abi şey yadımdan çıxıb, biz qonşunun evində nə etdimiz azıb, biz bura nə gəlb çıkmışıq? Biz bura çıxmalıyıq. Nə, hanı, harada? Ay sənin ay, ağzını, üzünü, gözünü sənin. Mən görmür sanki. Həh, nə oldu? Ay böyle pilisos çıxartdı. Oğraş pilisos çıxartdı. Yox! Ay blə, düz götümə soxdu ya pilisosu. Oğraşdı, heç nə görmürəm. Bəxtimə qaranlıq vaxta düşüb. Aha, aha. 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 Ha, nə oldu bu? Bu belə başa düşürəm ki, Akulanın məkanına gedib çıxır. Buna elə ehtimala qarşı götürür özümüzə. İşdir, birdən qonşu arxamızda çıxır, təpəsində çırparıq. Vsyo, Akula yoxdur. Öldü Akula. Oh, lapatka. Ah, demişdim axı torpağı qazmaq lazımdır. Deməli oyuncaq Akulaymış bu. Götürmək olur səni? Hə, olur. Mırta götürürəm də, prosto mırta. Nə oldu? Nə oldu? Nə qazılmadı? Əta, heç nə görmürəm orada. Of. Qonşu, qonaq gəlib, gəl, şeylə, qarşıla, uğraş. Ala. Sən o akulanı tutmuşam, ala. Ala. Gözdə, qoy üzünə çırpaq. Haradasan? Gəl, nə oldu? Ala. Bax, bunun qəsdini elədim ki, tutsun bizi. Çünki qaranlıqda heç nə görmürəm, lampışqam da yoxdur. Fənərim. Dayan, nə olub bura? Uy bilə, tabut. Qaza bildik. Sən demə qazmışıq. Tak, açar. Nə qə şey açar, nə şirin açardı, ala bu. Bu şirin açar, haranı açardı belə. Çox bez pantovluqdur. Açarın üstünə nə vaxtdan bandik bağlayıblar. Açar belə olar. Uşaq evi. Uf. Demək ki, bu otağa gəlir. Nəsə dang eləyirik açanda, eşitirsiniz? Oraşa bax, hər yer tələk qoyur. Ay, sənin ananı. Uf. Aynamı gördü. Nə pis oldu, Gizlən. Bu nədir, ala? Ay, belə ört! Alınmadı, qeris moddak kimi eləmək. Bəlkə bunu balaca uşaq qutusunun içində qoymaq lazımdır uşaq evinin. Burası eşşək boyda damıq, bu yerləşməz otağa. Bu nə aparat?
Ah, belki yandıranda o, belki yanır o, gözü görək. Ne diyorsun? Ay bla. What the fuck? Yuguruşka dayan, dayan ya, ben başa düşmedim. Dayan ya, biz onu götürüp bura koyduk, oradan bu çıktı. Ne tar oldu? Yani ne mala? Uğraşdı, hardansa gəlir, hardansa hiss elədi məni. Tak, gedək, məncə day şey eləmək vaxtı gəldi, qaçmaq vaxtı gəldi burdan. Yox, burdan qaçmaq vaxtı gəlmədi. Asa sual, hardan qaçaq? Ha, burdan, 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 məncə burdan. Hə, sən öl. Aç, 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 aç. O greş, ha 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 ha. Ay bile, ay bile. Ha, sen. Kaçtık. Kaç, kaç amık kaç. Geldiğin kimi kaç. Oy bile, bu onun bit fasonuna bak. Oy bile, ne var mı ya? Ha, çerde de kimse var demeli. Ha, senin ananı. Senin ananı. Ay bile, qorxulu momentler çıxsa çıx eğlenceli oyundur.